Əziz vətəndaş, bu argumentlər ki var danışırlara, nə müharibə gedir, nə inir, o günləri Heydər Oğuz da danışırdı. Biz tərtəri başlayanda da bu şey, həmin o argumentləri gətirirdilər ki, niyə sən indi danışırsan, nə bilim, qələbədən sonra danışırsan, qələbədən əvvəl danışdırdı, müharibədən əvvəl deyəcək, ya müharibədən qabaq niyə danışırsan, qışda danışdan deyəcək, ay qar yağıb niyə danışırsan, yazda danışdan deyəcək, ay niyə yazda danışırsan, qərənfillər gəlib, nə açıbdır, bülbül gəlib oxuyursan, niyə belə şeydən danışırsan. Amma dostlar, özlərinin dediyi argumentlər ki var, onlardan soruşan yoxdur ki, siz niyə dediyiniz kimi ki, müharibə var, ki, təhlükə var, nə var, nə var, rüşvət alırsınız. Dövlət əmlakını talayırsınız. Məhkəmələrdə özbaşınalıq, dövlət orqanlarında süründürməsini özbaşınalıq. Bəs siz niyə bunu edirsiniz? Əgər doğrudan da, mesela Heydər Oğuzun dediyi kimi, əgər doğrudan da bu adamlar səmimi olaraq dövlət və millət qayğısı çəkirlərsə, Heydər Oğuzdan söhbət getmir, ha? Heydər Oğuzun müdafiə elədiyi Əli Nağıyev kimi cinayətkar rüşvətxorlar, Kamran Əliyev kimi rüşvətxor ləyəqətsiz adam oturub baş prokuror vəzifəsində mənliyi çatmır, kişiyi çatmır ki, cinayətkarı ifşa eləsin, həbs eləsin. Təsəvvürsünüz, şəxsiyyəti yoxdur adamın. Xanlar Vəliyevin əlinin altında elə iki söydü, turadır, qovurlar o, qovurlar bura. Bu baş prokuror səndə o deyil. Sən demək Xanlar Vəliyevdir baş prokuror. Prokurorluğu idarə edən Xanlardır. Şey deyil, Kəmran deyil. Həsən vətənlər. Bu adamlar fikirləşmirlər ki, müharibə gedib, nə bilim, təhlükə var, İran belə hücum edəcək, casuslar tutulur, rüşvət almaq ayıbdır. Hə? Hansı daha ləyəqətsiz hərəkətdir? Bizim eyibləri, nöqsanları deməyimiz, rejimin cinayətlərini ifşa eləməyimiz, yoxsa onların cinayət eləmələri, rüşvət almaları. 2017-ci ilin mart ayında, may ayında tərtəb cinayəti törədiləndə bəyəm Azərbaycan üçün təhlükə yox idi. Hə? 2016-cı ilin aprel döyüşünə təzə çıxmışdıq. Ermənilər revanş haqqında fikirləşirdilər. O gündə, bu gündə, həm sabah da beləncə olacaq. Həmişə təhlükə var dövlətimiz üçün. İndi təhlükə var deyə biz cinayətkarları ifşa eləməyək. Əsas vətənlər, bu adamlar hamısı riyakardır. Hamısı yalancıdır bunlar. Bunları dövlət mövlət maraqlandırmır qətiyyən. Yal payına hürürlər, yal. Bu Gədəki və Həsərovdan zibildi. Bu Qaşqaldaq da onlardan biridir. Burada bir incə məsələ var, mən istəyirəm. Deyəm, mən əminəm ki, Heydər Oğuz da indi bizi dinləyir. Mən bu barədə danışmalıyam mütləq. Heydər Oğuz mənim daimin, dedim qıza, qaynı oldu. Bizim tayfanın sevimli övladlarından biridir. Heydər Oğuzun tutduğu mövqi mənim ürəyim ağrıdır. Bilirsiniz niyə? Heydər Oğuz, Allah həqiqətən də ona bir şair təbi verib, ilhamı verib, gözəl şeirlər yazı, gözəl qələmi var. Nə demək istədiyimi öz nümunəmdə istəyirəm deyəm dostlar. İstəyirəm soruşam sizdən. Bu günə qədər 5 ildir mən danışıram. Doğrudan aprel ayının artıq birində 5 il tamam oldu, keçdi 6-cı ilə. Yadımdan çıxıb. Düz 5 ildir, 5 ildən artıqdır mən danışıram. Bu vaxt ərzində sizə ziyanlı olan bir söz dedim mi? Xalqıma, dövlətimə, sizlərə zərər verə biləcək bir iş gördüm mü, sözdə fikir dedim mi? Haşəyim, ya həyə yox yazın. Yəni, mənə inandınız mı, mənə güvəndiniz mi? Mənim dediklərimin doğru olduğunu qəbul etdiniz mi? Mənimlə həmrəy oldunuz mu? Dostlar, düz 5 ildir, hamınız yazınız ki, xeyr. Heç bir ziyan görmədiniz. Mən ancaq yaxşıları dedim, xeyirləri dedim. Sizə xeyirli bildiklərimi dedim. Və siz mənim buradan danışdıqlarımı inanıb mənə etibar etdiniz, mənə inandınız, mənə güvəndiniz. Ona görə 111.263 kişi ilə bugün yolumuza davam edirik. 111.263 kişi
Bunu sən vursan ən azı ailə üzrə orta hesabından 105 nəfərə, bu 500 min insan deməkdir. 500 min. 500 min insan mənə inandı. Mənim mövqeyimi qəbul elədi. Ümidlə yaşamağa başladı. Ümid elədi ki, bu qurban Məmmədli ilə nəsə eləmək olar. Gəlin bir yerdə əl-ələ verək. Başladınız maddi dəstək verməyə. Kanalımıza abunə olmağa, paylaşmağa, mənim dediklərimi yaymağa. Mənim tanımadığım adamlar, əslən vətənlər. Mənim müdafiəmlə bağlı sosial şəbəkələrdə rəsmən müharibə aparıblar. Mən bunu görəndə dəhşətə gəldim, gülay. Bu elə böyük bir lütfi kimi mənim Allah tərəfindən. Mən yatam yuxuma girməz ki, günlərin bir günü belə bir vəziyyət yaranacaq. Məni tanıyan insanlar mənə görə mənim haqqımı qoruyacaqlar. Bəzi yaramazlardan. İndi Allah uzaq eləsin. Birdən sabah mən satılsam, mövqeyimdən dönsəm, dönüb İlham Əliyevin yanında yer alıb, yataqlanmağa başlasam, mal, pul, nəyə görəsə fərq eləməz sizin üçün. Sizə təsir edir. Dostlar, fikirləşirsə ki, hərdən birdən, bu da satılar ya. Bu qurban da satılar. Onu da siz nə hiss getirəcəksiniz? Mən istəyirəm, yazasınız, fikirlərinizi deyəsiniz. Və mən buradan bu niyə deyirəm? Heydər Oğuz da daxil olmaqla bir çoxları bunun fərqində olmalıdırlar. Xalqın, millətin ümidini, inamını, etibarını itirmək olmaz, unutmaq olmaz, tapdalamaq olmaz onu. Qətiyyən, bu dəhşətli bir şeydir. Eləməyin belə şeylər. Ölün, özünüzü asın, özünüzü yandırın. Amma belə şey eləməyin. Ola bilər şantaj olunarsınız. Ola bilərsə qorxudanlar. Ola bilər ehtiyac içində olduğunuzdan kimləsə suyu istifadə edib, sizdən yanlış niyyətlərdə istifadə eləmək cəhd eləyərlər. İstifadə olunmağa qoymayın. Olmaz bunu eləmək. Olmaz, qətiyyən. Milləti sındırmaq olmaz. Millətin etimarını, ümidini üzmək olmaz. Ay kişilər, bir yerdən yekistan eləmək olmaz o hisslər, o duyğuları. Ona görə də həmişə Allaha yalvaram ilahi. Xalqımın etimadını, mən olan insanların etimadını itirməkdənsə məni öldürür. Ölüm hər şeydən yaxşıdır. Belə şeydən yaxşıdır. Millət, mən də Heydər Oğuzu misal kimi deyirəm. Öz balamda ona görə deyirəm mən. Biləyəm ki, o mənə düzgün başa düşəcək. Millət kiminsə şeiri ilə təlbələnir. Yasın oxuyur, həvəslənir, ümidlənir. Gələcəyə ümidi artırır. Və günlərin bir günü həmin adam, həmin şair, həmin yazısı, həmin ziyar, həmin siyasətçi dönür 180 dərəcə tam əks istiqamətə namussuzluğuna məşğul olur. Başlayır hakimdə yaltaqlanmağa. Müxtəlif bəhanələrlə. Yaltaqlanmaqdan asan peşə yer üzündə yoxdur, dostlar. Yaltaqlanmaq qədər asan peşə yoxdur yer üzündə. Hətta fahişəlik də ondan çətindir. Biləsiniz. Ən asanı yaltaqlanmaqdır. Sərbaya qoymuşsan, bir şey eləmirsən. Allahın verdiyi dil, 20 qram, 30 qram, lələlələlələ, yaltaqlan özünü, nə qədər istəyirsən. Amma bu, millətin mənəviyyatına elə böyük bir ziyan vurur ki, elə bir zərər vurur ki, bunu düşünməmək mümkün deyil. Başında ağlı olan, ləyəqət olan, azacıq vicdanı, insaf istə olan adam bunu eləməməlidir. Qur'an-ı Kerimdə Allah, bilirsiniz, əmanətə xəyanət əslən vətənlər. Bizim dinimizdə, İslam dinində ən böyük günahlardan biridir. Əmanəti sahibinə qaytarın, əmanəti yemin, yetim haqqı yemin, əmanətə xəyanət eləməyin. Mən istəyirəm, Heydər Oğuz da daxil olmaqla, hər biriniz biləsiniz. Xalqın sizə olan sevgisi və etimadı Allahın sizə verdiyi əmanətdir.
Xalqın əmanətidir o etibar, o inam. Onu itirmək olmaz. Onu itirmək olmaz. O əmanətə xəyanət eləmək olmaz. Çox təəssüf ki, bugünə qədər Azərbaycanda özünü siyasətçi adlandıranların 99% bu əmanətə xəyanət etdilər. Jurnalisti də həmçinin, televiziya aparatçısı da həmçinin vicdanına deyil. Umurlarında deyil ki, etdikləri bu hərəkət, atdıkları bu addımın nəticəsi ictimai şuurda, ictimai əxlaqda necə iz buraxacaq, necə təsir eləyəcəkdir. Bilmirəm, demək istədiklərimi deyə bildimmi, bilmirəm. O sözüm lazım olan ünvanlara çatdımı, çatmadımı. Amma lütfən xahiş edirəm. Bir işlə məşğul olmayın. Yox, əgər məşğul oldunuzsa, ləyaqətlə onu eləyin. O namusla onu eləyin. Sonunda sınacaqsansa, satılacaqsansa, haray bu başdan eləmə. Əkilər. İnsan ləyaqətini bazara çıxartmaz. Sizin gözünüzün qabağında, Adal Firdinunda bilirsiniz ki, neçələri gəldi getdi, özlərin bazara çıxartdı. Mən bilirdim ki, adam bazara çıxıb, özün təqdim eləyir. Mən alın, mən alın, aa, yoxsa mən qurbanın yanındayam. Başa düşürsünüz. Belələri olub olacaq. Amma bu qədər yox. Və bəzi adamlara heç olmaz bu şeylər. Heç olmaz. Burada xalq olaraq sənin də qüsurun var. Sənin də çiyninə düşən bir yük var. Sən dostların belələrinə millət olaraq lazım olan ictimai qınağı vaxtında göstərməmisən deyə başqaları həvəsləri alçaqlıq eləməyə davam edirlər. Çünki sən bundan öncə o yol gedənləri qınamadın. Onlara yenə salam verməkdə davam elədin. Onları lider kimi qəbul etməkdə davam elədin. Onlar gələndə ayağa qalxdın, yol göstərdin, nəyin edin, yasına getdin, toyuna getdin. Xalq başa düşməndi ki, onlar əmənə təzə yeni nəsil ki var, kənardan baxırlar da müdaxilə bilirlər, prosesin içində olmayıblar. Kənarda müşahidə edirlər. Onlar görürlər ki, bir də olmalı, normaldır bu. Adam namusluq edib dünən. Bugün yine hürməti var, izzəti var, dəvət edirlər o televiziyalara. Bəy, xanım, nə bilim, ekspert nədir, təqdim edirlər. Akilər, ha, belə olmaz, hər millət belə olmamalıdır. Bu əxlaqsızlıqdır, bu simasızlıqdır, riyakabı mövqəsizlikdir, bu ləyəqəsizlikdir, olmaz belə. Ona görə dövlətimiz o gündədir. Dövlətimiz xaosa sürüklənir. Akilər, dövlət idarə olunmur. Tərtər boyda cinayət törədən adamlar gəzir azadlıqda.